Rusiya yenidən Ukrayna ilə danışıqlara başlamağa hazır deyil. Ukraynanın Xarici İşlər Naziri Dimitri Kuleba Dünya İqtisadi Forumu çərçivəsində keçirilən mətbuat konferansında belə deyib. Bildirib ki, Donbassa davam edən hücumlar eləcə də Xerson və Zaporojye vilayətlərində Ukrayna vətəndaşlarına Rus pasportlarının paylanması barədə göstərişlər Kremlin danışıqlara hazır olmadığını göstərir. So we do not have any preconditions. Rusiya ilə danışıqları yenidən başlatmaq üçün bizim heç bir ilkin şərtimiz yoxdur. Problem ondadır ki, Rusiya masaya oturub danışmaq istədiyinə dair mesaj göstərmir. Onlar mütəmadi olaraq Ukraynaya diplomatiya lazım deyil, Ukrayna bizimlə danışmaq istəmir bəyanatları verir. Amma bu, öz niyyətlərini örtbasdır etmək üçündür. Çünki paralel olaraq Rusiya qüvvələri əməliyyatlar həyata keçirirlər. Donbasa hücum edir, Ukraynalılara Rusiya pasportlarının verilməsini asanlaşdıran fərman imzalayırlar. Vicdanla danışıqlar aparmaq istəyən bunları etməz.